Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Bugün Prezident İlham Əliyev əf sərəncamı imzalayıb. Sərəncam 625 nəfərə şamil edilib. Sərəncamla azadlıqdan məhrum etmə cəzasına məhkum edilmiş 475 nəfər cəzanın çəkilməmiş hissəsindən azad edilib. Azadlıqdan məhrum etmə cəzasına məhkum edilmiş 98 nəfərin cəzasının çəkilməmiş hissəsi yarıya dək azaldılıb. Ömürlük məhkum edilmiş 3 nəfərin cəzası 25 il müddətinə azadlıqdan məhrum etmə cəzası ilə əvəz edilib. Azadlıqdan məhrum etmə cəzasına şərti olaraq məhkum edilmiş 2 nəfər azadlıqdan məhrum etmə cəzasına məhkum edilmiş və cəzanın çəkilməsi təxirə salınmış 3 nəfər cəzadan azad edilib. Azadlığın məhdudlaşdırılması cəzasına məhkum edilmiş 9 nəfər cəzanın çəkilməmiş hissəsindən azad edilib. İslah işləri cəzasına məhkum edilmiş 12 nəfər isə cəzanın çəkilməmiş hissəsindən azad edilib. Cərimə cəzasına məhkum edilmiş 23 nəfər isə cəzadan azad edilib. Prezident İlham Əliyev işğaldan azad edilmiş ərazilərdə şəhər salma fəaliyyəti sahəsində idarə etmə ilə bağlı bəzi məsələlər haqda fərman imzalayıb. Azərtəcrin məlumatına görə fərmana əsasən işğaldan azad edilmiş ərazilərdə aşağıdakı səlahiyyətlərin həyata keçirilməsi müvəqqəti olaraq Azərbaycan Respublikasının Dövlət Şəhər Salma və Arxitektura Komitəsinə həvalə edilir. Tikinti məqsədləri üçün torpaq sahələrinin istifadəyə və ya icarəyə verilməsi. Azərbaycan Respublikası Şəhər Salma və Tikinti Məcəlləsinə uyğun olaraq tikinti obyektlərinin tikintisinə və istismarına icazələrin verilməsi. Tikintilərin dövlət reyestrinə təqdim edilməsi, habelə icazələrin verilməsindən və uyğunluğun müəyyən edilməsindən irəli gələn digər səlahiyyətlərin həyata keçirilməsi. Tikinti məqsədləri üçün ayrılması nəzərdə tutulan torpaq sahələrinin kateqoriyalara aid edilməsi və ya onların bir kateqoriyadan digərinə keçirilməsi ilə bağlı Azərbaycan Respublikası Nazirlər Kabineti qarşısında vəsadət kaldırılması. SOKAR və Qazprom eksport şirkəti arasında Rusiya qazının nəqli üzrə qısa müddətli müqavilə imzalanıb. APA-nın martın 17-sində verdiyi məlumata görə bu Şimali Qafqaz Zaqafqaziya qaz kəmərində planlı təmir işləri zamanı Ermənistandakı istehlakçılara qaz tədarükünün Azərbaycan ərazisi vasitəsilə davam etdirilməsinə imkan verəcək. Məlumata görə iki tərəf arasında müqavilə martın 16-sında imzalanıb. Müqaviləyə əsasən sözü gedən qaz kəmərinin Rusiya hissəsində aparılacaq planlı profilaktik təmir işləri zamanı qaz istehlakçıları Azərbaycan ərazisi ilə Gürcüstan sərhədinə dək çatdırılacaq. Qeyd olunur ki, təmir işləri 3 həftəyə yaxın davam edə bilər. İşlər bitdikdən sonra qazın nəqli əvvəlki marşrutla Rusiya və Gürcüstan sərhədindən nəql ediləcək. Nihayət ki, uzun sürən mübahisələrdən sonra Ermənistanın baş naziri Nikol Paşinyan növbədən kənar parlament seçkilərinin keçirilməsinə qərar verdi. Bu haqda o özünün Facebook hesabında yazıb. Deyib ki, qərarı çiçəklənən Ermənistan partiyasının lideri Qagik Sarukyanla görüşdən sonra verib. Paşinyan deyib ki, görüş zamanı belə qənaətə gəliblər ki, yaranmış daxili siyasi vəziyyətdən ən yaxşı çıxış yolu növbədən kənar seçkilərdir. Stat, mənim, habelə Ermənistan prezidenti, mənim adımın fraksiyası və işıqlı Ermənistan partiyasının lideri Edmond Marukyanla müzakirələrimi diqqətə alaraq bu ilin iyunun 20-sində növbədən kənar parlament seçkilərinin keçirilməsi qərar verdik. Statın sonu. Vətənin xilasi naminə hərəkatı və onun rəhbəri Vazgin Manukyan isə indiki hökumətin nəzarətində hər hansı seçkiləri yol verilməsi hesab edir. Ermənistan Silahlı Qüvvələrinin baş qərərgah rəisi vəzifəsindən azad edilmiş general Onikas Baryan bugün səhər saatlarında öz iş yerində və vəzifəsinin başında olub. Buna səbəb isə məhkəmənin dünən çıxardığı qərar olub. Qısa xatırlatma edək ki, Onikas Baryan vəzifədən azad edilməsi barədə qərarda məhkəməyə şikayət vermişdi. Məhkəmə isə qərar alıb ki, iddiaya baxılması başa çatana qədər yeni baş qərərgah rəisi təyin edilə bilməz. Prezident Armin Sarkisyan isə Onikas Baryanın vəzifədən azad edilməsi barədə təqdimatın qanuniliyini araşdırmaq üçün Konstitusiya Məhkəməsinə sorğu verib.
Martın 16-sında ABŞ Milli Kəşfiyyat Rusiyanın Donald Trump'ın xeyrinə ABŞ-dakı prezident seçkilərinə müdaxilələr etməyə cəhd göstərdiyi barədə hesabat yayımlayıb. Martın 17-sində isə ABC telekanalına müsahibə verən prezident Joe Biden Rusiya prezidenti Vladimir Putinin ABŞ-da prezident seçkilərinə müdaxilənin əvəzini ödəyəcəyini deyib. Bundan sonra Rusiya ABŞ-dakı səfiri Anatoli Antonovu məsləhətləşmələr üçün geri çağırıb. Rusiyanın Xarici İşlər Nazirliyinin rəsmisi Maria Zaxarovanın sözlərinə görə qərarın verilməsində məqsəd Vaşinqtonla münasibətlərin perspektivini analiz etməkdir. O deyib ki, bizim üçün zəruri olan məsələ son illərdə Vaşinqton tərəfindən dalana salınan Rusiya-Amerika əlaqələrindəki çətin vəziyyətdən çıxmaq üçün yollar axtarmaqdan ibarətdir. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.